Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün aparıcı Cavid Gül'ün toyudur. Aparıcı bu barədə Instagram hesabında məlumat verib. Cavid Nərgiz adlı xanımla ailə qurur. Video ve fotolar fotoğraf Niko Abbasova məxsusdur. Qeyd edək ki, cütlük ötən ilin fevralında nişanlanıb. Allah xoşbəxt eləsin. Değerli xanımlar, bizim bir həmkarımız var, həm Cavidlə, həm mənimlə, hər zaman çox yaxın dostlar, onun bütün şad günlərini, ailəsinin şad günlərini həmişə biz aparmışıq, bir dost kimi. Və bu günləri özü əfsuslar olsun ki, bura gəlməsə də, yetərincə ürəyini burada iştirak elədi. Apaq Gəncəli, düz Bodrumdan bax bu gülü, düz biraz ağırdı, bir 60 kilolar. Bax bu gülü sizə göndərdi. Başqa hədiyə, var onu sonra deyəcəm. Xoşbəxt olun, Yaşar devam edirik. Yox, eləmirik, gedirik. Ondan ben bu gülü aparım, o da siz söhbətinizi edin.